Yine söylüyorum. Kazanacaksınız. Kazanmak için uğraşacaksınız. Ama netice ne olursa olsun siz benim gönlümde hep kazandınız, hep şampiyonsunuz. Ve öyle kalacaksınız. Allah'a yardım edin! Çılğın, karizmatik, məğlubiyyəti həzm Fatih Terimi belə tanıda. 2000-ci illə Qadçaraya UEFA kubokunu qazandırdı. 2008-də Türkiyəni Avropa 3-cüsinə etdi. Müzik Türkiyəni 2010-cu il Dünya Çempionatının final mərhələsinə çıxara bilməyən Fatih Hoca istifa verdi. Amma gedərkən də ona ehtiyac olduğun qayıtmağa hazır olduğumu dedi. Ülkə bizdən nərdə xidmət istəyirsə biz ordayız. Şindiyə qədər belə oldu. Ondan sonra da ölkəmin adına yapacağam hər şey Bunun da bir tanəsi də bu ola bilər ama bunun zamanı indi deyil. İndi ayrılıq zamanıdır. Və imperator qayıtdı. Bu dəfə ayıldızlı yığmaya yox, doğma qadı saraya qayıtdı. Dərin really dərhal dəyişikliklərə başladı. Antalyaspordan Necati Ateş geri qaytarıldı. Trabzonspordan Selcuq Qinanla Engin Baytar heyətə cəlb olundu. Qaltsarayın yetirmələri Semih Kaya və Əmrəçolaq əsas heyət üzvlərinə çevrildilər. Terim böyük ümidlər vəd edən Aydın Yılmaza da şans tanındı. Felipe Melo, Ebueid, Ulfaluşu, Elmandır və Mustera kimi səviyyəli legionerlər də Fatih Terim istəyi ilə Qaltsaraya gətirildi. İmperatorun ilk kişi Qaltsaraylı futbolçularda ruh yaratmaq oldu. Axel'ın ah, rəhbərlik etdiyi komandalarda həmişə bir ruh olub. Galatasaray UEFA Kuboknu qazananda da, Türkiyə Avropa 3-cüsü olanda da komandada qələbə ruhu var idi. Aman nəticə nə olursa olsun, siz mənim gönlümdə hər kazandınız, hər şampiyonsunuz və öyle qalacaqsınız. Termin işi qısa zamanda öz bəhrəsini verməyə başladı. Son illər özünə bənzəməyən Galatasaray keçmiş günləri xatırlatdı. 3 illik fasilədən sonra Jinbom yenə çempion oldu. İmperator qayıtdı. Qaltsraya çempionluğu, çempion ruhunu qaytardı. Azərkeşlər yenə imperatordan dönüş gözləyirlər. Bu dəfə Avropa səhnəsində